Türkiye'de 10 günden çoktur ki kapanma rejimi tedbik edilir. 16 Aprel'de gündelik koronavirüsle yoluxma sayında 63 millik göstericiyle pik həddi yaşayan Türkiye'de kapanma rejiminin tedbik edildiği 29 Aprel'den bugüne kadar bu virüsle yoluxma sayında azalma müşahid edilir. Kapanma gününün tedbik edildiği 29 Aprel tarihinde 40 minlik yoluxma gündelik olarak qeyd alınsa da indi bu rəqəm 13 minə qədər gerilib. Hədəf 5 mindən aşağı rəqəmlərə nail olur. 17 günlük qapanma demək olar ki, meqapolislə bütün sahələrə təsir edib. Avtobuslar və mərkəzi küçələrdə qələbəliyin yerini qismən sakitlik əvəz edir. Bağlı geyim mağazaları və tez-tez rast gəlinən yoxlama məntiqələri. Xidmət göstərən taksilərin əksəriyyətində sürücü və sərnişin arasında bu cür qoruyucu vasitə mövcuddur. Şəxslər arasında təması minimuma indirmək üçün ödəniş vaxtı belə təmas olmamasına diqqət edilir. Bir sözlə, evdə oturub özünə kiçik bir məşğuliyyət tapmaq daha məqsəd uyğundur. Çünki səsli küylü görməyə alışdığın bir şəhəri bu qədər sakit görmək də bir psixoloji travmadır. Qapanma Türkiyənin əksər mərkəzi küçələrində qismən də olsa səssizliyin hökmranlıq etməsinə səbəb oldu. Ancaq bu küçələrdən və demək olar ki, mərkəzi yerlərdən, turistik ərazilərdən əksi olan yalnız Türkiyə vətəndaşları oldu. Çünki həmin bu qapanma dönəmində turistlər üçün heç bir məhdudiyyət tətbiq edilmir. İstiqlal prospektində bu səsi tez-tez eşitmək mümkündür. Çünki bu yerdə eşitməyə adət etdiyimiz küçə musiqiçiləri də qapanmada müvəqqəti fəaliyyətlərini dayandırıblar. Vaxtaşırı nəzarətçilər gözə dəyir və maska taxılıb sosial məsafənin qorunması ilə bağlı xəbərdarlıq edirlər. Qapanma dönəmində şəhər tamamilə turistlərə qalsa da onların da sayı çox deyil. Azalmanı müqayisəli rəqəmlərdə də görmək mümkündür. Məsələn, 2019-cu ilin aprel və may ayında Türkiyəyə gələn turistlərin sayı 7 milyonu ötürdüsə, 2020-ci ilin eyni dövründə bu rəqəm 50 min olub. Qapanmanın tətbiq edildiyi bu ilin eyni aylarında da göstəricilərin yüksək olmayacağı gözlənilir. Türkiyə ən çox turistin gəldiyi ölkələrdən biri. Rusiyanın pandemiya səbəbindən bu ölkəyə müvəqqəti uçuşları dayandırması turist sayına ciddi təsir edib. Şəhərdə daha çox Ukraynadan gələn turistlərə rast gəlmək olur. Təsəvvür edin, biz tək özümüz oluruq. İstədiyimiz yerdə rahat şəkillər çəkdiririk. Tarixi yerləri görə bilirik və bizdən başqa da heç kim yoxdur. Hər yerdə olduğu kimi. Normal və hamı kimi proseslərdən keçdik. Mən Türkiyədə ilk dəfə oluram və buna görə də fərqi çox hiss etmədim. Memarlıq abidələrini rahat gəzirik və görürük. Mən dostlarımın fotolarında hər zaman çox insan görürdüm. Lakin indi insanların olmaması adamda elə təəssürat yaradır ki, sanki şəhər sənindi. İstədiyimiz yerə rahatlıqla daxil ola bilirik. Açığı mən əvvəllər burada olmamışam, amma bilirəm ki, İstanbula çox insan gəlirdi. İnsana qəribə gəlir bu şəhəri boş görmək. Bəzi mağazaların işləməsi yaxşıdır, Ukraynada da eynidir. Yəni, maska hər yerdə, ictimai nəqliyyatda, mağazalarda mütləqdir. Əcnəblərin az gəlməsi sözsüz ki, kiçik sahibkarların da gündəlik qazancına təsir edib. Yani şöyle söyleyeyim, kapanmadan önceki kazançlar mı diyeyim, hareketlilik mi diyeyim, ona kıyasla şu an yani %70'lerdeyken şu an %5'lerde, yani %10 bile değil. Yani biz burada turistlerle iç içe olduğumuz için ekstra bir, özellikle Beyoğlu bölgesinde ekstra bir denetim var. O çok güzel bir şey aslında, denetleme güzel bir şey. Aşı oldunuz mu? Aşı oldum. Turizmcilere özel çıkartılan aşıdan yararlandık. Bu da çok aslında iyi bir şey.
Çünkü gerçekten 1,5 senedir insanlar home office çalışırken biz burada iç içe dip dibe sürekli her akşam işte burnumuz ağrısa Allah şey mi olduk acaba diye korkuyla yaşadık. Şu an biraz daha iyiyiz. Dövlət bu itkiləri minimuma indirmək üçün hər ay müəyyən edilmiş məbləğdə sahibkarlara dəstək göstərir. Və kimi olar ki, mərkəzi küçələrdə polis, nəzarət məntəqələri bulunur. Hətta bax, bu cür atlı polislər yoxlama aparır taksimdə. Və girdiyimiz zaman, taksimə daxil olduğumuz zaman bu cür polislər dayanır və onlar sənədlərin yoxlanmasını tələb edirlər. Azərbaycan tərəfindən. Kolay gəlsin. Sağ olun. Bax, bu cür yoxlama olduqdan sonra artıq tam olaraq əraziyə daxil olub gəzə bilirsiniz. Daxili İşlər Nazirliyinin qəbul etdiyi qərara görə isə Türkiyədə müvəqqəti yaşamaq icazəsi olmayan və bu ölkəyə yeni gələn əcnəbilər turist hesab edilir. Daxili İşlər Nazirliyinin digər göstərişinə əsasən isə 7 may tarixindən etibarən mağazalarda da bəzi məhsulların satışına qadağa qoyulub. Məsələn, ətriyyat və kosmetik, o cümlədən spirtli içkilərin satışı qapanma bitənə dək dayandırılıb. Qeyd edeyim ki, bu qaydanın 17 maya qədər tətbiq edilməsi nəzərdə tutulub. Lakin qərarda dəyişikliyin olması mümkündür. Çünki gündəlik yoluxma sayı azalmağa başlasa da, istənilən nəticəni hələ ki verməyib. Operativ qərargah üzvləri isə yoluxma sayının minimuma indirilməsi üçün 28 günlük tam qapanmanın tətbiq edilməli olduğunu bildirirlər. Ən son qərarı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan nazirlərlə birlikdə verəcək. Yaxın günlərdə qapanma və ondan sonraki mərhələ haqqında kabinetin toplanacağı gözlənilir.